Elm və Təhsil Nazirliyinin yenidən təşkilindən Elm və Təhsil Naziri vəzifəsinə yeni təyinatdan söhbət getmir. Şəmin Əmirullayev Elm və Təhsil Naziri kimi öz vəzifəsini icra edir. Bu barədə İTV xəbərin sorğusuna cavab olaraq sözü gedən Nazirlikdən bildiriblər. Prezident İlham Əliyevin Elm və Təhsilin qarşılıqlı əlaqəsinin möhkəmləndirilməsi və bu sahələrdə idarəetmənin təkmilləşdirilməsi məqsədilə imzaladığı fərmanla Təhsil Nazirliyinin adı Elm və Təhsil Nazirliyi adlandırılıb. Eləcə də elm sahəsində dövlət siyasəti və tənzimlənməsi, elmi müəssisə vətəştatların elmi fəaliyyətinə əlaqələndirilməsi və istiqamətləndirilməsi ilə bağlı səlahiyyətlər nazirliyə həvalə edilib. Buradan da aydın görünür ki, Elin və Təhsil Nazirliyinin yenidən təşkili, Elin və Təhsil Naziri vəzifəsinə yeni təyinatdan söhbət getmir. Emin Əmrollayev Elin və Təhsil Naziri kimi öz vəzifəsini icra edir deyə açıqlamada qeyd olunub.